Azərbaycanda məktəb şagirdi vəfat edib. Uğur Vasifoğlu Qarayev Balakən rayonu Surağat Qurbanov adına Katex 1 nömrəli tam orta məktəbin 6-cı sinifində təhsil alıb. Bildirilib ki, Uğur onkoloji xəstəlikdən əziyyət çəkirmiş. Xəbər verdiyimiz kimi, Şamaxı Futbol Klubunun İdarə Heyətinin üzvü Şamaxı rayonunun Maliyyə İdarəsinin rəisi Seyran Alcanov vəfat edib. Mətbuatazın əldə etdiyi məlumata görə, Seyran Alcanov ürək tutması nəticəsində dünyasını dəyişib. Onun bir övladı olduğu bildirilir. Seyran Alcanovun görüntüsünü təqdim edirik.